Salam əziz şagirdlər, 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 48-də baxırıq. Öyrənəcəyimiz mövzu adi kəsirlər və bölmə əməli mövzusudur. Deməli, biz 3-cü sinifdə, 4-cü sinifdə adi kəsirlər haqqında danışmışız, müxtəlif tapşırıqlar işləmişik, öyrənmişik. İndi isə 5-ci sinifdə, yəni ki, adi kəsirlər mövzusunu xatırlayacaq, tapşırıqlarını işləyəcəyik. Deməli, adi kəsir nədir? Vahidin bir və ya bir neçə bərabər hissəsinə adi kəsir deyilir. Bir də deyirəm, vahidin bir və ya bir neçə bərabər hissəsinə adi kəsir deyilir. Belə bir fikir yarana bilər, sual yarana bilər ki, bəs vahid nədir? Deməli, biz bilirik ki, sayma zamanı istifadə olan ədədlər natural ədədlərdir. Və natural ədədlərin ən kiçiyi nədir? 1-dir. 1, 2, 3, 4, yəni bu şəkildə natural ədədlər davam edəcək, düzdür? Və 0 natural ədəd deyil, çünki sayarkən 0-dan başlamırıq. Natural ədədlər 1-dən başlayır və natural ədədlər sonsuz sayıdır, ən böyüyünə də bilmirəm, amma ən kiçiyinin 1 olduğunu bilirəm. Baxın, bu 1-ə biz vahid deyirik. 1 vahiddir. Vahidin, yəni 1-in, 1 və ya 1 neçə bərabər hissəsinə, necə hissəsinə, bərabər hissəsinə adi kəsir deyilir. Yəni, alacağımız hissələr bu 1-dən də kiçikdir, da. 1-dən də kiçik bərabər hissələrdir. Yaxşı uşaqlar, vahidin 1 və ya 1 neçə bərabər hissəsinə adi kəsir deyilir. Adi kəsirin nə olduğunu bildik. Necə yazılır bəs adi kəsirlər? Bunu da bilirik, amma xatırlayacaq. Deməli, belə bir şey yazıram, elə burada yazılanı yazıram. 3 böl 4. Aha, 3 böl 4-də baxdıqda biz bu əməli, bu misalı kəsir formasında yazmaq istəyirik. Necə yazacaq? İndi qeyd eləyəcəm. Deməli, bu əməldə birinci ədəd bölünən, sonra bölən, ortadakı işarə isə bölmə işarəsi düzdür. Biz bunların hər birini adi kəsirdə harada yazacağımıza diqqət etməliyik. Deməli, bölmə işarəsini kəsir işarəsi əvəz edir. Kəsir işarəsinin alt hissəsinə məxrəc, üst hissəsinə isə surət deyilir. Və bölünən surətdə yazılır, böləni isə məxrəcdə yazılır. Və oxuyanda deyirik ki, 3 böl 4. Yaxşı, çünki kəsir işarəsi bölmə deməkdir və oxuyanda deyirik ki, 3 böl 4. Biz nəyi bölmüşük? 3-ü bölmüşük də, burada 3-ü bölmüşük 4. Ona görə də yazdıq ki, 3 böl 4. Yadınızda qalsın, bölünən surətdə yazılır, bölən isə məxrəzdə yazılır. İndi isə biz sizinlə bu kəsiri oxuyaq. Bu kəsiri oxuyana necə oxuyacaq? 4-də 3. Bir də deyirəm, 4-də 3. Yəqin ki, aydın oldu. Kəsiri oxuduq, yazdıq və indi kəsirin, deməli, kəsirdə olan, yəni kəsirin surətində və məxrəcində olan ədədlərin nəyi göstərdiyini müəyyən edək. Yadımızda qalsın ki, kəsirin məxrəcindəki ədəd vahidin neçə bərabər hissəyə ayrıldığını göstərir. Kəsirin surətindəki ədəd isə həmin hissələrdən neçəsini götürdüyümüzü göstərir. Deməli, belə bir vahid çəkdim. Bir dənədir də bu, düzdür, vahiddir, bir dənədir. Və biz bunu neçə bərabər hissəyə bölməliyik? 4 bərabər hissəyə bölməliyik. Niyə? Çünki kəsrin məxrəcində 4 yazılıb. Yəni, bizə açıq-aşkar deyir ki, bunu 4 bərabər hissəyə böl. Vahidi 4 bərabər hissəyə böl. Bölək. 4 bərabər hissəyə böldük. Çünki məxrəzdə 4 yazılıb. Məxrəzdə yazılan ədəd vahidin neçə bərabər hissəyə bölündüyünü göstərir. Surətdə yazılan ədəd isə həmin o bərabər hissələrdən neçəsini götürdüyümüzü göstərir. Burada nə yazılıb? 3 yazılıb. Surətdə 3 yazılıb. Deməli, 3-ünü götürməliyik. Aydın oldu. İndi belə bir şəkil çəkirəm. Deyəcəm ki, bu şəkilə uyğun kəsir siz qurun. Yazdım ha, özüm üçün. Oxuyaq, görək burada neçə hissə var. 1, 2, 3, 4, 5, 6. 6 hissə var. Deməli, bu neçə hissəyə ayrılıb? 6 hissəyə ayrılıb. Kəsir xəttini çəkdim. Neçə hissəyə ayrılıbsa onu yazıram məxrəzdə. Və mən yazıram ki, tutaq ki, 3 hissəsini rənglədim, 4 hissəsini və yaxud 5 hissəsini rənglədim. Deyirəm ki, indi bunu yazın. Yəni, kəsir formasında yazın. Bunu necə yazacaqsınız? Rənglənmiş hissəni götürmüş sayılacaq. Deməli, 5 hissəni götürmüş hissə, yəni 5 dənə hissə rənglənibsə, baxın, 1, 2, 3, 4, 5. Nə yazacağım? Surətdə 5 yazacağım. Deməli, bu çəkdiyim şəkil, yəni vahid 6 bərabər hissəyə ayrılıb və onun 5 hissəsi götürülüb. 6 bərabər hissəyə ayrıldığı məxrəzdə qeyd olunub. Neçə hissəsinin götürüldüyü isə surətdə qeyd olunub. Bu bizim mövzumuzdur. Növbəni silirəm, daha sonra dərsliyə keçirik.
dərslikdə nümunə veriblər, bizə məsələ yazıblar. Oxuyuram, Əli, Lalə, Vəli və İsa 3 qoğalı öz aralarında bərabər böldülər. Onların hər birinin yediyi qoğalı kəsirlə ifadə edin. Deməli, uşaqlar, biz buna baxanda neynəməliyik? Ümumiyyətlə, kəsir, yəni ki, adi kəsir yazırıqsa, bölünənlə böləni müəyyən eləməliyik də, bölünən nədir, bölən nədir? Nəyi nəyə bölməliyik? Bizə bu lazımdır. Baxanda görürük ki, Əli, Lalə, Vəli və İsa 3 qoğalı öz aralarında bərabər bölüblər. Nəyi bölüblər? 3 qoğalı bölüblər uşaqlar. 3 qoğalı öz aralarında bölüblər. Öz aralarında deyəndə nəzərdə tutulub? Yəni ki, neçə nəfərdilər? 1, 2, 3, 4, 4 nəfərdilər. Deməli, 4 nəfər arasında bölüblər. Yazdım, 3 qoğalı 4 nəfər arasında bölüblər. 3-ü 4-ə bölüblər. 3 qoğalın hər birini 4 bərabər hissəyə bölüblər. Yaxşı. Deməli, biz baxan kimi görürük ki, burada nə yazılıb? 3 bölünsün, 4 yazılıb. Bölünən, bölən yazılıb. Bölünən neçədir? 3-dür. 3 dənə qoğaldır. 3 dənə qoğalı burada çəkiblər. 1-ci qoğal, 2-ci qoğal, 3-cü qoğal. Və hər bir qoğalı neçə bərabər hissəyə bölüblər? Neçə nəfər var isə o qədər. Yəni, 4 hissəyə bölüblər. 1-ci qoğalı 4 hissəyə bölüblər. 2-ci qoğalı da 4 hissəyə bölüblər. 3-cü qoğalı da 4 hissəyə bölüblər. Və biz bura baxanda görürük ki, bir qoğal 4 hissəyə ayrılıb, yəni 4 nəfər arasında tam bölünüb də düzdür və hər adama neçə dilim düşür? Baxın, Əliyə 1 dilim düşür, Laləyə 1 dilim düşür, Vəliyə 1 dilim düşür, İsa'ya da 1 dilim düşür. Yəni bir qoğaldan hərəyə düşən bircə dilimdir, düzdür? Biz Əliyə düşən, yəni əlinin yeyə biləcəyi, bir qoğaldan yeyə biləcəyi dilimin sayını yaza bilərik. Bəli, yaza bilərik. Kəsirlə yaza bilərik. Necə? Uşaqlar, bir qoğal yazıram. Hələ bircə qoğal yazıram. Deməli, bir qoğala baxırıq. Neçə bərabər hissəyə ayrılıb? 4 bərabər hissəyə ayrılıb. Kəsir xəttini çəkirəm. Neçə hissəyə ayrıldığını kəsirin məxrəzində yazıram. Bir qoğaldan bir nəfərə neçə hissə düşdü? Bircə dənə hissə düşdü. Yazıram burada 1. Deməli, Əliyə 1 qoğaldan 4-də 1 hissə düşdü. Eynən Laləyə də 4-də 1 düşür, Vəliyə də 4-də 1 düşür, İsa'ya da 4-də 1 düşür. Yenə burada baxırıq. Bu da 4-də 1 deməkdir, bu da 4-də 1 deməkdir, bu da. Eynən digəri də uşaqlar. 1 qoğaldan 4-də 1 hissə düşürsə Əliyə, bəs 3 qoğaldan neçə hissə düşəcək? Baxın, bu birinci hissə. Bu da birinci hissə əlinin payı, bu da birinci hissə əlinin payı. Hər qoğaldan bir dənə, bir dənə, bir dənə düşdüyü üçün 3 qoğaldan neçə hissə olacaq? 1, 2, 3 hissə olacaq. Deməli, Əli 3 qoğaldan cəmi neçə hissə yiyə biləcək? 3 hissə yiyə biləcək. Yəni, bu qoğallar hər bir neçə hissəyə bölünüb? 4 hissəyə bölünüb. Məxrəzdə onu yazıram. Surətdə isə Əliyə neçə hissə düşür? 3 hissə düşür, onu yazıram. Aydın oldu? İndi keçək həllini oxuyaq. Yazıblar ki, 4 nəfər 3 qoğalı öz aralarında bərabər bölmək üçün hər qoğalı 4 bərabər dilimə kəsməlidirlər. Bəli, hər qoğal 4 bərabər dilimə kəsilib. Gördünüz, 1, 2, 3, 4. Hər qoğalı bu şəkildə kəsiblər ki, bərabər şəkildə düşsün. Sonra nə deyir? Hər uşaq hər qoğalda 1 dilim yesə, hər uşaq hər qoğaldan 1 dilim yesə, yəni 1 dilimi Əlinin, 1 dilimi Lalənin, 1 dilimi Vəlinin və 1 dilimi İsanın olsa, deməli, bir qoğalın 4-də 1 hissəsini yemiş olacaq. Bəli, bir qoğalın 4-dən bircə dənə hissəsini yiyəcək. Yenə 4-dən bircə dənə hissəsini Lalə yiyəcək. Vəli də 4-dən bircə dənə hissəsini yiyəcək. Yəni, qoğal 4 hissəyə ayrılıb. Amma onun bircə dənə hissəsi Vəlinindir. Bu, o deməkdir. 4-də 1 o deməkdir. Əgər bir qoğaldan 4-də 1 hissəni yiyirsə, 3 qoğaldan 4-də 3 hissəni yiyəcək ki, mən bunu sizə izah elədim səbəbini. Niyə? Çünki hər qoğal 4 hissəyə ayrılıb, hər qoğaldan 1 hissə yesə, 1 hissə yesə, 1 hissə yesə, cəmi neçə hissə yiyəcək? 3 hissə yiyəcək. Deməli, 4-də 3 hissəni yiyəcək. Aydın oldu. Keçək növbəti hissəyə görə nə yazıblar? Qeyd edilib ki, burada hər bir adi kəsir bölmə əməlində 4-də 3 bərabərdir 3 bölünsün 4 kimi göstərilir. Nə deməkdir bu? Bayaqları mən sizə izah elədim. Baxın bura. 4-də 3 bərabərdir, 3 bölünsün 4-də. 3 bölünsün 4-də oxuyaq, bölünən, bölən. Düzdür, bölmə işarəsini kəsir xətti ilə əvəz eləyiblər, yəni kəsir xətti bölmə deməkdir. Bölünən harada yazılır? Surətdə yazılır, bölən isə məxrəzdə yazılır. Həqiqətən də 3 bölünsün 4, 4-də 3 deməkdir. Yəni biz bu 4-də 3 kəsirinə baxanda nə deyəcəyik? 3 böl 4. Yaxşı? Kəsrin surətindəki natural ədəd bölünəni, bəli, surət bölünəni göstərir. Baxın, bölünən.
Və məxrəcindəki isə böləni göstərir. Bəli, böləni göstərdi. İzah eləmişəm. Bayaq da izah elədim. Yəni bir neçə dəfə izah eləmişəm artıq bunu. Və burada da nümunə yazıblar ki, A böl B bərabərdir nəyə? Kəsr xəttindən ifadə ediblər. Gəlin biz də kəsr xəttindən ifadə edək. Kəsr xəttini çəkdim. Yəni bölmə işarəmizi çəkdik. A böl B-yə baxırıq. Bölünən bölən. Bölünən harda yazılacaq? Surətdə. Bölən harda yazılacaq? Məxrəcdə. A-nı B-yə bölüblər. Düzdür. Kəsr xətti bölmə işarəsini əvəz edir. Bəli, kəsr xətti bunu əvəz edir. Bölmə işarəsini əvəz edir. Mövzumuzun izahı bitdi. İndi isə tapşırıqlara keçə bilərik. Birinci tapşırıqla başlayaq. Deməli, birinci tapşırığın birincisinə baxırıq. Yazılıb ki, iki almanın 5 nəfər arasında bərabər bölünməsini şəkillə və kəsirlə göstərin. Göstərərik uşaqlar. İki almanın 5 nəfər arasında bərabər bölünməsini şəkillə və kəsirlə göstərin. Deməli, neçə alma var uşaqlar? 2 alma var və 5 nəfər arasında bölünməlidir. 2 alma 5 nəfər arasında bölünməlidir. Nə deyirsə onu yazaram da. Yəni biz bura baxanda mütləq bölünənlə böləni axtarmalıyıq. Bölünən nədir, bölən nədir? Bölünən uşaqlar nədir? 2 almadır. 2 almanı böləcəkdə. Bəs bölən nədir? Neçə nəfər arasında bölürəm? 5-dir. Deməli, mən 2 almanı bölməliyəm 5 nəfər arasında. Yəni, hər bir almanı 5 hissəyə ayırmalıyam. Bir almanı da 5 hissəyə ayırmalıyam, digər almanı da 5 hissəyə ayırmalıyam. İndi bunu kəsr formasında ifadə eləyirəm, sonra şəkil çəkəcəm, şəkil üzərində izah eləyəcəm. Deməli, 2 bölünsün 5 nə deməkdir? Bölünən, bölən. Düzdür. Kəsr xəttini çəkirəm. Bölünən surətdə yazılır. Bölən isə məxrəcdə yazılır. 5-də 2 hissə. Yəni 5 nəfər arasında 2 almanı bölsəm, 1 nəfərə çatan pay nə olacaq? 5 hissədən 2-si olacaq. Yəni hər alma 5 hissəyə ayrılır. Hər alma 5 hissəyə ayrılır və onun cəmi 2 hissəsi olacaq 1 nəfərin payı. Bölünən surətdə yazıldı, bölən məxrəcdə yazıldı. Və biz başa düşürük ki, 5 hissədən, yəni hər alma 5 hissəyə ayrılıb, hər alma 5 hissəyə ayrılıb. Onun, yəni bir almanın bir hissəsi, digər almanın da bir hissəsi toplayanda edin 2 hissə. 2 hissəsi olur 1 nəfərin. Yaxşı. İndi şəkildə çəkəcəm, şəkildə daha yaxşı başa düşəcəksiniz. Deməli alma şəkli çəkirik, çünki bizə deyib şəkil çək də. Bu olsun alma. Almaya oxşayan bir meyvə. Almadır da, indi elə başa düşün. Bu da olsun onun yarpağı. Bir dəqiqə qırmızı qələm lazımdır bizə, çünki bərabər hissəyə böləcək. Deməli, bu 2 almadı qeyd eləmişik. Bölünəni artıq şəklini çəkdi. İndi bölünəni 5 bərabər hissəyə bölək. Yəni ki, hər almanı 5 bərabər hissəyə bölək. Bölək. 1-ci, 2-ci, 3-cü, 4-cü və 5-ci. 1, 2, 3, 4, 5. İndi 2-ci almanı da 5 bərabər hissəyə bölək. Yəni 5 nəfər arasında, bu 2-ci almanı da 5 nəfər arasında bölməliyəm. Yəni 5 dilimi ayırmalıyam. 1-ci, 2-ci, biraz böyük oldu, 3-cü və 4-cü və 5-ci. Deməli, 1, 2, 3, 4, 5. Aha. İndi, biz nə edək? Məxrəcdə yazmışıq 5. Nə deməkdir? Hər almanı 5 hissəyə bölmüşəm deməkdir. Neçə hissəyə bölmüşəmsə onu yazmışam. Bəli, düz yazmışam. Məxrəcdə 5 olacaq. Surətdə isə yazmışam 2. Niyə 2 yazmışam? İndi izah eləyəcəm. Baxın, burada yuxarıda biz nəyə izah eləmişdik? Əlini, laləni, yəni hərəsinə neçə dənə düşürsə onu izah eləmişdik də. Həmin qaydada da uşaqlar. İndi bura baxanda görürəm ki, 2 alma var. 2 almanın hər birini 5 hissəyə bölmüşəm və məxrəcdə böldüyüm hissənin sayını yazmışam və buradan başa düşürəm ki, hər almadan bir hissə kimin olmalıdır? Bir nəfərin olmalıdır. Bu birinindir, bu birinindir, bu mənimdir, bu sənindir, bu o birinindir, bu da o birisindir. Belə deyim. Bu mənimdir, Günay müəllimin. Bu olur, tutaq ki, Rasim müəllimin. Bu olur, Mədinənin. Bu olur, Şəhlanın. Bu olur, Yusifin. Başa düşdünüz? Yəni, bir almadan hər bir hissəsi bir nəfərin olur. İndi, Günaya düşən hissə nədir? Birinci almadan bu hissədir. İkinci almadan da bu hissədir. Düzdür. Hər almadan bir hissə Günayın olduğu üçün. Deməli, bir nəfərə 5-də 2 hissə düşəcək. Eynən Rasim müəllimə də elə düşəcək. Baxın, bu Rasim müəllimin payıdı bir hissə. Bu da Rasim müəllimin payıdı bir hissə. Bir hissə, bir hissə elə də 2 hissə. 5-dən 2 hissə düşdü. Aydın oldu uşaqlar. Yəni 5-də 2. Yəni kəsr formasında ifadə də elədik. Şəklini də çəkdik və izahını da verdik ki, 5-də 2-ni hardan almışıq. Aydın oldu?
Davam edirik. Birinci tapşırığın ikincisinə baxırıq. Nə yazılıb? Kütləsi 3 kilogram olan qarpızı 5 bərabər dilimə böldülər. Hər dilimin kütləsi neçə kilogram oldu? Kəsirlə göstərin. Şəkil çəkməyəcək. Birbaşa kəsirlə göstərəcək. Nəyi tapmalıyıq? Bölünənlə böləni tapmalıyıq. Baxaq. Kütləsi 3 kilogram olan qarpızı 5 bərabər dilimə böldülər. Deməli 3 kilogramlıq qarpızı 5 bərabər dilimə bölüblər. Bölünən nədir? 3, bölən nədir? 5. Böl 5. İndi bunu kəsirlə ifadə eləmək istəyirəmsə, bölmə işarəsini nə ilə əvəz eləyəcəm? Kəsir xətti ilə əvəz eləyəcəm. Və bölünən harda yazılacaq? Surətdə yazılacaq. Bölən harda yazılacaq? Məxrəcdə yazılacaq. Kəsirlə ifadə etdim. Keçək növbəti tapşırığa. Deməli, baxırıq ikinci tapşırığa. Yazılıb ki, rəngli hissələr bir nəfərə düşən payı göstərir. Baxın, rəngli hissələr bir nəfərə düşən payı göstərir. Bəli, modeli bölmə əməli və kəsirlə ifadə edin. Şəklə uyğun məsələ qurun. Aha, deməli, yazıram 2 və biz bunun deməli, bölmə əməlini ifadə etməliyik. Bunu kəsirlə yazmalıyıq. Necə yazacaq? Uşaqlar, baxırıq. Neçə model var? 1, 2, 3, 4. 4 model var. 4 modelin hər birinə neçə hissəyə bölüblər? Baxaq. 1, 2, 3, 4, 5. 5 hissəyə bölüblər. Yenə ikinciyə də baxaq. 1, 2, 3, 4, 5. 5 hissəyə bölüblər. Yəni 4 modelin hər birini 5 hissəyə bölüblər. Burada bölünən nədir? 4 dənə modeldir. 1, 2, 3, 4. 4 böl. Hər modeli neçə hissəyə bölüblər? 5 hissəyə, 5 hissəyə, 5 hissəyə, 5 hissəyə. Yəni, hər modeli 5 hissəyə bölüblər. Biz bunu yazdıq, düzdür. İndi bunu kəsirlən ifadə edək. Bərabər qoyuram. Kəsir xəttini çəkirəm. Yəni, bölmə işarəsini kəsir xətti ilə əvəz edirəm. Surətdə nə yazılacaq? Bölünən yazılacaq. Yəni, 4. Məxrəzdə nə yazılacaq? 5 yazılacaq. Yəni, bölən yazılacaq. 4 böl 5. Bu kimi də oxunur. Yəni 5-də 4 kəsri alındı. İndi bunun mənası nədir? Nə üçün? Yəni ki, yazdıq kəsindən ifadə elədik. Amma mənasını başa düşməliyik. Də gəlin başa düşək. Uşaqlar, biz bilirik ki, neçə modeli bölmüşük? 4 modeli bölmüşük. Baxın. 1, 2, 3, 4. Aha. 4 modeli 5 nəfər arasında bölmüşük bərabər sayda olmaqla. Yəni, birinci modeli 5 nəfərə bölmüşük, ikinci modeli də 5 nəfərə bölmüşük, üçüncü modeli də 5 nəfərə bölmüşük, dördüncü modeli də 5 nəfərə bölmüşük. Və hər modeldən bir nəfərə neçə pay düşəcək? Bir düşəcək də, baxın, bu bir nəfərindir, mənimdir. Bu da mənimdir, bu da mənimdir, bu da mənimdir. Hər modeldən bircə dənəsi mənim olduğu üçün ümumi modeldən neçəsi mənimdir? Neçə hissə mənimdir? Bir hissə, ikinci hissə, üçüncü hissə, dördüncü hissə. Yəni, 4 dənə biri topladım, elədi 4. Yəni, buradakı 5 nəyi göstərdi? Modellərin neçə hissəyə ayrıldığını, buradakı, yəni surətdəki 4 isə mənə cəmi neçə hissənin düşdüyünü göstərir. Yəni 4 modeldən cəmi neçə hissə mənə düşür? 4 hissə düşür. Bir modeldən desəydi, bircə dənə hissə olardı. Amma bizə 4 modeldən lazımdır. 1, 2, 3, 4. 4 dənə hissə mənimdir. Mənə neçəsi düşürsə, burada qeyd eləmişəm. Yəni 5-də 4 hissə. Aydın oldu? Məsələyə uyğun deyir, nə edin? Məsələ qurun. Hə, modeli uyğun, şəkli uyğun məsələ qurun. Nə olsun? Alma olsun da. Yəni, neçə dənə alma var? 1, 2, 3, 4. 4 dənə almanı 5 nəfər arasında bərabər sayda böldülər. Bir nəfərə neçə hissə düşər? Belə. Biz də tapdıq ki, bir nəfərə 1, 2, 3, 4, 4 hissə düşəcək. 5-də 4 hissə düşəcək. İzah elədim səbəbini də. Keçək növbəti tapşırıqa, yəni üçüncüyə. Aha, 3 qoyuram. Ən yaxşısı silməkdir, lövhən səliqəli olsun. Baxırıq üçüncüyə. 3 qoyuram və həll etməyə başlayıram. Nə yazılıb? Bölmə əməllərini kəsirlə yazın və modelləşdirin.
Aha, birinciyə baxırıq uşaqlar. Birincidə yazılıb ki, 2 böl 5. 2 böl 5 nə deməkdir? Bölünən və bölən. 2 dənə nəyimsə var, 2 dənə alman var. Hər birini 5 hissəyə böləcəm. Belə başa düşürük, düzdür? İndi bunu kəsrlə birbaşa ifadə edək, sonra modelini qurarıq və başa düşərik. Bərabər qoydum, başlayıram yazmağa. Deməli, kəsrlə ifadə eləmək üçün kəsr xəttini çəkməliyəm. Surətdə bölünən yazılacaq, yəni 2 yazılacaq. Məxrəcdə isə bölən yazılacaq, yəni 5 yazılacaq. Kəsrlə ifadə elədim. İndi bunun mənası nədir, onu başa düşəcəyik. Neçə alman var? 2 alman var. Bölünən 2 almadır. Yenə alma çəkirəm burada, amma almanın bu dəfə qırmızı eləyəcəm burasını. Yəni başa düşün də, vaxtımız getməsin. Alman çəkdim mi? Çəkdim. 2 dənə alma vardı. Bölünən 2 almadır. Hər almanı neçə hissəyə bölməliyəm? 5 hissəyə bölməliyəm. Gəlin böləyik. 5 hissəyə bölmək nə deməkdir? Yəni 2 almanı 5 nəfər arasında bölürəm. Aha. 1-ci hissə, 2-ci hissə, 3-cü hissə, 4 və 5-ci hissə. Təzədən bunu. 1-ci hissə, 2-ci hissə, 3-cü hissə, bu da olsun 4 və 5-ci hissə. Yaxşı uşaqlar. Bunu yazdıq, düzdür? İndi bir nəfərə cəmi neçə hissə düşəcək? Bunu tapmaq istəyirəm. Bunu tapmaq üçün nə edəcəm? 1-ci kəsr xətti çəkəcəm, çəkdim. Məxrəcdə hər almanı neçə hissəyə bölmüşəmsə onu yazacağam. 5 hissəyə bölmüşəm. Ona görə də 5 yazdım. Surətdə isə bir nəfərə düşən payı yazacağam. Bir nəfərə bir almadan bir hissə düşür. Digər almadan da bir hissə düşür. Cəmi neçə hissə düşdü? 1, 1, 2 hissə düşdü. Yazıram surətdə 5-də 2 hissə. Başa düşdü, hardan alındı bu? Bəli. Keçək ikinciyə, nə yazılıb? 6 böl 7. Modelləşdirəcəyik bunu. Deməli, 6 dənə modeli 7 bərabər hissəyə böləcəyik və deməli, tapacaq ki, neçə düşür. Yaxşı, gəlin bunu kəsr formasında yazaq. Bölünən yazılacaq surətdə, bölən isə məxrəzdə yazılacaq, yazdıq. 7-də 6. İndi neçə dənə model çəkməliyəm? Bölünən neçədir? 6 dənə. 1 2 3 4 5 və 6. 6 dənə model çəkdim. Çünki bölünən 6-dır. Hər modeli neçə hissəyə böləcəm? 7 hissəyə böləcəm. Çünki bölən neçədir? 7-dir. Bölək. 1-ci hissə, 2-ci hissə, 3-cü hissə, 4-cü hissə, 5-ci hissə, 6 və 7-ci hissə. 1, 2, 3, 4, 5, 6, 7. Bəli, düzdür. Təzdən indi növbətini eləyirəm. 1, 2, 1, 2, 3, 4, 5-ci, 6 və 7-ci. Aha. Ha, davam edirik. Deməli. Yeddi hissə yarandı. Sayda bilərsiniz. Yenə yeddi hissə yarandı. Yenə 7 hissə yarandı. Biraz səliqəli çəkərsiniz siz və növbəti 7 hissə də burada yarandı. Baxın, 1, 2, 3, 4, 5, 6 və 7. Aha, siz çəkəndə qəşək səliqəli çəkin. İndi baxırıq bura. Məxrəzdə nə yazılıb? 7 yazılıb. Yəni bölən neçədir? 7-dir. Yəni hər bir modeli 7 hissəyə ayırmışıq. Bəli, ayırmışıq. Və hər modeldən bir nəfərə neçə hissə düşəcək? Belə fikirləşin. Bir nəfərə bir hissə düşəcək. Bir nəfərə bir hissə düşəcək hər modeldən. Bir nəfərə bir hissə, bir hissə, bir hissə, bir hissə. Cəmi neçə hissə elədi? 6 hissə elədi. Ona görə də nə yazdım? 7-də 6 yazdım. Yəqin ki, aydın oldu. Növbətiyə baxırıq, üçüncüyə. Yazılıb ki, 2 böl 4. Kəsrlə ifadə eləyin, modeli özünüz qurarsınız. Ya da birini də quraram, yaxşı. 2 böl 4. 2 böl 4-ün kəsrlə necə yazacağım? Kəsr xəttini çəkdim. Bölünən surətdə yazılacaq. Bölən isə məxrəcdə yazılacaq. Yazdım. 2 dənə nəyimsə var, hər birini 4 hissəyə bölmüşəm. Nə olsun? 2 dənə nə olsun məsələn? Kvadrat olsun da bu dəfə. Kvadrat oxşadısa, kvadrat oxşamadı. Kvadrat formasında çəkim. İki dənə kvadrat var və hər birini 4 hissəyə ayıracam. Ayıraq. Hər
birini 4 hissəyə ayırdım. Hər birini 4 hissəyə böldüyüm üçün məxrəcdə 4 yazdım. Və bir nəfərə nə olacaq? 1, 1, 2 hissə düşəcək surətdə də 2-ni yazdım. Keçirik 4-cüyə. Uşaqlar, modeli özümüz qurarsınız. 4 yazıram. Nə yazılıb? 4 böl 5 yazılıb. Bunu kəsrlə ifadə eləmək istəyirəm. Kəsr xəttini çəkəcəm. Surətdə bölünəni yazacam, yəni 4-ü yazacam. Məxrəcdə isə böləni yazacam, yəni 5 yazacam. 4 dənə kvadrat çəkib hər birini 5 hissəyə böləcəksiniz. Aydın oldu mu? Aha, keçək 5-ciyə. Yazılıb ki 7 böl 9. Deməli, 7-ni bölürük 9-a. Düzdür? 7 dənə kvadrat var. Hər birini, yəni hər kvadratı 9 bərabər hissəyə ayırmalıyım. Kəsr xəttini çəkirəm. Surətdə bölünən yazılacaq, yəni 7 yazılacaq. Məxrəcdə isə bölən yazılacaq, yəni 9 yazılacaq. Bu qədər sadə. Keçirik növbəti tapşırığa. Tündgül. Xoşumuza gəlməsə rəngini dəyişərik. Deməli, baxırıq 4-cüyə. 1-ci ilə başlayırıq. 4-ün 1-cisi ilə başlayırıq. Qəşəy yazır. Deməli, yazılıb ki, x böl 5 yazıram. Elə nə yazılıb? Sonra yazıram. X böl 5 kiçikdir 1-dən. Müqayisəsində x-ın yerində hansı natural ədədlər ola bilər? X-ın yerində hansı natural ədəd ola bilər? Şərtə baxırıq. X böl 5 kiçikdir 1-dən yazılıb. Yəni ki, X-ın yerində elə bir ədəd qoymalıyam ki, alacağım cavab 1-dən kiçik olsun. Düzdür? Mən fikirləşirəm ki, bura 6 qoysam, 6 qoysam 6 5-ə bölünür də. Düzdür? Qalıqla düşür. Amma 1-dən kiçik olmayacaq. Düzdür? Deməli, 6 qoymaram, 5 qoyuram. 5 qoysam 5-i 5-ə böləndə 1 düşür. 1-in özü düşür. Deməli, 1-1-ə bərabərdir. Və fikirləşməliyəm ki, mən bura nə qoysam, baxın, 1 alınar. 5-i qoydum, 1 alındı. 5-i 5-ə böldüm, 1 elədi, 1 də 1-ə bərabər oldu. Deməli, mən 5-dən kiçik ədədlər bura qoymalıyam. Yəni, x nəyə bərabər olacaq? 4-ə, 3-ə, 2-yə, 1-ə, 0-ə bərabər ola bilər? Ola bilməz uşaqlar. Çünki 0 natural ədəd deyil. Bizə nə deyir? Natural ədəd olsun. Yaxşı. Deməli, x-ın yerində nə olacaq? 4 olacaq, 3 olacaq, 2 olacaq və 1 olacaq. Yəni, biz 4-ü 5 hissəyə ayırsaq, 1-dən kiçik olacaq. Sonra 3-ü 5 hissəyə ayırsaq, 1-dən kiçik olacaq. Yaxşı, keçirik növbəti misala, yəni 2-ciyə. 4-ün 2-cisində nə yazılıb? A böl 5 ifadəsində A-nın yerinə 5-dən kiçik, 5-dən kiçik natural ədədlər yazmaqla kəsrlə ifadə edin. Özü deyib də A-nın yerində 5-dən kiçik ədədlər yazın. Yəni, A-nın yerində hansı ədədlər yaza bilərəm? Birinci bunu fikirləşək. 5-dən kiçik hansı natural ədədlər yaza bilərəm? 4-ü yaza bilərəm, 3-ü yaza bilərəm, 2-ni yaza bilərəm, 1-i yaza bilərəm, amma 0-ı yaza bilmərəm. Çünki 0 natural ədəd deyil. Yazdıq mı? Yazdıq. İndi gəlin, bunları bir-bir kəsrlən ifadə edək. A-nın yerində 4 olsa nə olacaq? 4 böl 5 bərabərdir. Kəsir xəttini çəkirəm. Bölünən surətdə yazılır, bölən isə məxrəzdə yazılır. 5-də 4. Keçək növbətiyə. A-nın yerində 3 olsa 3 böl 5 olacaq. Deməli, bölünən nədir? Bölünən 3-dür. Bölən isə 5-dir. Biz də bilirik ki, kəsir xəttini çəkdikdən sonra surətdə bölünən olacaq, yəni 3 olacaq. Məxrəzdə isə bölən olacaq, yəni 5 olacaq. 5-də 3. Sonra A-nın yerində 2 olsa 2 böl 5 yaranacaq. Bərabərdir. Bunu kəsrdən ifadə etmək istəyirəmsə, kəsr xəttini çəkəcəm. Surətdə bölünəni yazacam, yəni 2-ni. Məxrəcdə böləni yazacam, yəni 5. Oldu 5-də 2. Keçirik 1-ə. 1 bölünsün 5. Misalını kəsrdən ifadə edirəm. Kəsr xəttini çəkdim. Bölünən 1-dir. 1-i yazacam surətdə. Bölən isə 5-dir. 5-i yazacam məxrəcdə. 5-də 1 kəsri alındı. Növbəti tapşırığa keçirik və sonuncu tapşırığımızdır. Baxırıq 5-ci, yəni sonuncu tapşırığa nə deyir bizə? Diaqramda Rauf, Qərib, Cəmilin 10 gün ərzində piyada qət etdikləri məsafələr göstərilmişdir. Deməli, diaqram budur. Diaqramda həm Raufun, həm Qəribin, həm də Cəmilin 10 gün ərzində nə qədər yol getdiyi göstərilib. Yaxşı. Birincini oxuyaq. Əvvəlcə baxaq görək hər biri nə qədər yol gedib.
baxaq diagrama. Deməli adlar yazılıb burada. Rauf. Rauf'un diagramından yuxarı qalxıram. Aha, bura düşdü. Gəlirəm sol tərəfə, bura düşdü. Burada bir ədəd yazılmalıdı, amma yazılmayıb. Bilmirəm Rauf nə qədər gedib, bunu tapacağam. İndi qəribə baxaq. Qəriblə yuxarı qalxdım, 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 düşdü bura. Gəlirəm sol tərəfə, yenə bura düşdü. Ədəd yoxdur, tapacağam o ədədi. Cəmilə baxırıq. Cəmil qalxdıq, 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 bura düşdü və sol tərəfə doğru gedirəm, düşür 8-ə. Deməli cəmin 8 kilometr yol gedib. İndi tapaq görək Rauf nə qədər gedib. Uşaqlar, Rauf'un nə qədər getdiyini tapmaq üçün biz nə etməliyik? Baxmalıyıq bu ədədlərin arasına. Baxın, 0-dan 2-yə gəlib, 2-dən 4-ə gəlib, 4-dən 6-ya gəlib, düzdür? 0-dan 2-dən 2-nin arasında bölgülər var. 1, 2 dənə bölgü var, düzdür? Deməli burada hər bir dənə xətt 1-i göstərir. Baxın, 1, sonra olub 2. İndi burada nə olacaq? 3, sonra 4. Burada nə olacaq? 5. Burada nə olacaq? 6. 6-dan sonra 7. 7-dən sonra 8. 8-dən sonra nə olacaq? 9. Deməli, bu kimdir 9 olan? Baxaq, qəribdir. Qərib 9 kilometr yol gedib. İndi isə Rauf'u tapırıq. Rauf buradadır. Ondan sonra 11 gələcək. 11. Deməli, Rauf da 11 kilometr yol gedib. Hər birinin neçə kilometr getdiyini tapdıq. İndi oxuyaq birinci fikri. Yazıram 5 və birinci fikri oxuyuram. Yazılıb ki, oğlanların hər birinin orta hesabla gündəlik getdiyi yolu kəsirlə yazın. Gündəlik getdiyi yolu kəsirlə yazacağıq. Birinci kimdən başlayaq? Birinci Rauf'dan başlayaq. Rauf yazıram bura və başlayıram. Uşaqlar, Rauf 10 gün ərzində neçə kilometr yol gedib? Rauf 10 gün ərzində 11 kilometr yol gedib. Yaxşı, deməli biz bilirik ki, 10 günə 11 kilometr yol gedibsə, bir günə neçə kilometr yol getdiyini tapmaq istəyirəmsə, Rauf'un 10 gün ərzində getdiyi məsafəni, yəni 11 kilometri bölərəm 10 günə, taparam bir günə nə qədər gedib onu. Bunu kəsirlə ifadə edək. Neyəcəm? Bölünən nədir? 11. Kəsir xəttini çəkirəm. Bölünəni surətdə yazıram. Bölünəni isə məxrəzdə yazıram. 10-da 11 kəsri alındı. Yəni, uşaqlar, biz sadəcə olaraq diqqət yetirməliyik ki, baxın, deyir ki, 10 günə 11 kilometr gedib də, Rauf tapdıq da, burada düzdür. Əgər 10 günə 11 kilometr gedibsə, bir günə nə qədər getdiyini tapmaq istəyirəmsə, 10 gün ərzində getdiyi o ümumi məsafəni, yəni 11-i bölərəm günlərin sayına, yəni 10 günə. Taparam bir günə nə qədər gedib onu. Tapdım. İndi keçirik qəribi tapmağa. Qərib 10 günə nə qədər gedib uşaqlar? Qərib 10 günə mavi ilə qalxdıq yuxarı. Sol tərəfə doğru gəlirəm. 9. Qərib 9 kilometr gedib 10 günə. 10 günə bu qədər gedibsə, bir günə nə qədər getdiyini tapmaq istəyirəmsə, 9-u bölməliyəm günlərin sayına, yəni 10-a. Tapacağım bir günə nə qədər gedib onu. Kəsirlə ifadə edək. Kəsir xəttini çəkdim. Bölünən, yəni 9 surətdə yazılacaq. Bölən isə məxrəzdə yazılacaq və kəsir xəttini ifadə etdim. Keçək növbəti oğlana. Cəmildir. Cəmil uşaqlar 10 günə neçə kilometr yol gedib? Baxaq. Sarı ilə yuxarı qalxdım. Sol tərəfə doğru gəldim. 8 kilometr. Deməli 10 günə 8 kilometr gedibsə, bir günə neçə kilometr getdiyini tapmaq istəyirəmsə, 8-i, yəni 10 gün ərzində getdiyim məsafəni bölməliyəm günlərin sayına. Bu zaman tapacağım bir günü. Yəni bir günə nə qədər gedib onu tapacağım. Kəsir xəttini çəkdim. Bölünəni, yəni 8-i surətdə yazıram. Böləni isə məxrəzdə yazıram. Elədir 10-da 8. Birincini həll etdikmi? Etdik. İndi keçək ikinciyə. Buradan yazın 5-in birincisi. İndi keçirəm ikinciyə. Qərib gündə orta hesabla 1 kilometrə yaxın piyada yol getmişdir. Fikri doğrudurmu? Qərib neçə kilometr gedib? 9 kilometr yol gedib də uşaqlar, düzdür. Bir günə nə qədər yol gedib? Baxın, qərib 10 günə 9 kilometr gedib. Bir günə isə 10-da 9 kilometr yol gedib. Yazıram bura. Qərib bir günə 10-da 9 kilometr yol gedib. Biz bir günə nə qədər gedirlər? Onu tapdıq da bayaqları, düzdür. İzah elədim də niyə? 10 gün ərzində getdikləri yolu bölürük günlərin sayına, tapırıq bir günə nə qədər yol gediblər onu. Aha, qərib bir gündə 10-da 9 kilometr yol gedib. Və bizə deyir ki,
Qərib gündə orta hesabla 1 kilometrə yaxın piyada yol getmişdir. Fikir doğrudurmu? 1 kilometr nə deməkdir? 1 kilometr 10-da 10 deməkdir. 10-da 10 1 kilometrə bərabərdir uşaqlar. Yəni baxın 10-da 9 ilə 10-da 10 arasında, yəni böyük bir fərq yoxdur, düzdür. Yəni 10-da 9 10-da 10-a təxminən yaxındır. Yəni bu fikir, ikinci fikir doğrudur. Aha, keçirik üçüncü fikrə. Üçüncü fikirdə nə deyir bizə? Rafun orta hesabla bir gündə getdiyi yolu metrlə ifadə edin. Rauf bir gündə nə qədər yol getmişdir? Rauf'u tapaq tez. Buradadır. Bir günə nə qədər gedib? 10-da 11 kilometr yol gedib. 10-da 11 kilometr yol gedib. Hətta bura kilometrdə yazım. Aha. Bizə deyir ki, bunlara da yazaq. Səliqəli olsun. Bir günə getdikləridir bu. Aha. Bir günə Rauf 10-da 11 kilometr yol gedibsə, uzanı götürün, bunu silim. Bir günə səliqəylə yazım deyə silirəm. Bir günə 10-da 11 kilometr yol gedibsə, bizə deyir ki, Rafun orta hesabla bir günə getdiyi yolu metrlə ifadə edin. Uşaqlar, metrlə ifadə etmək istəyirəmsə, fikirləşməliyəm ki, 1 kilometr neçə metrdir? 1 kilometr 1000 metrdir. Düzdür. Biz 1000-in 10-da 1 hissəsini tapmalıyıq ki, Rafun neçə metr yol getdiyini tapa bilək. Yaxşı uşaqlar. 1000-in 10-da 1 hissəsini tapmaq üçün biz nəyəcəyik? Nəyəcəyik? Qaydamız necə idi? Ədədin hissəsini tapmaq üçün nəyəyirik? Ədədin hissəsini tapmaq üçün ədədi, yəni 1000-i 1 kilometr 1000 metrdir. Ona görə 1000-i ədədi deməli, hissə göstərən kəsrin, yəni bax bu 10-da 1 kəsrinin, 10-da 11 kəsrinin hissə göstərən kəsrin məxrəcinə bölürük, məxrəcinə bölürük, məxrəcinə nədir? 10-dur. Surətinə isə vururuq. Qaydamız buydu da, deməli, ədədin hissəsini tapmaq üçün nəyirdik? Ədədi, yəni 1000-i hissə göstərən kəsrin, yəni 10-da 11-in məxrəcinə bölməli idim, yəni ona böləcəm. Surətinə isə vurmalı idim. Nəyirəm? Surətinə də vururam. Bərabər qoyuram. 1000-i 10-a böləndə 100 eləyir. Vuracam 11-ə. Eləyəcək nə? 11 yanında 2 dənə 0, yəni 1100 metr. Aydın oldu. Metrə çevirdik. Belə, nəhayət ki, 48-ci səhifəni də bitirdik. Ümid edirəm ki, hər bir tapşırıq sizə aydın oldu. Nə səhifimiz olsa kommentlərdə yaza bilərsiniz, fikirlərinizi yaza bilərsiniz. Bəyənirsə like, bəyənmirsə unlike edə bilərsiniz. Fərqi yoxdur. Hər birini dəyərləndirdik. Sağ olun, növbəti videolarda görüşənə dək.